Hörmətli izləyicilər, hər vaxtınız xeyirli olsun. At heykəlinin hərbi komissarlığı Bakı sürət elektrik qatarının dayanacağının yanında sizə yeni bir mənzil təqdim edirəm. 51 kvadrat metr. Deməli, Kristal Abşeron 2 yaşayış kompleksində mənzildir. 15 mərtəbəli binada 10-cu mərtəbəsində yerləşir. Giriş qapısıdır. Girişin solunda yerləşdirilib hamam otağı, bütün aksesuarlar quraşdırılıb. Tam hazır vəziyyətdədir. Giriş qapısının qarşısında yerləşir yataq otağı. Yəni qanuni proyektdir, şirkətin proyektidir. Burada heç bir dəyişiklik, düzəliş olunmayıb, olduğu kimi saxlanılıb. Bax, bura yataq otağıdır. Taxt, dolab, burada uşağın beşiyi rahatlıqla yerləşib. 51 kvadrat metr, start qiymət 114 min manat təyin edilib. İlkin qiymət, qiymətdən endirim də olunacaq. Giriş qapısının sağında yerləşir, deməli, zal. Belə bir zalımız var. Kombisi, qazı, suyu, işığı daimidir. Bu kompleksi tanıyanlar bilir. Həyətyanı sahəsi çox böyükdür. Yeraltı, yerüstü avtomobil dayanacağı var. Yerləşməsi əladır. Tıxacsız, çox sakit bir ərazidə yerləşir. Bura zalı idi. Zaldan mətbəxə və eyvana keçid var. Mətbəx bax bu hissədə quraşdırılıb. Mətbəx mebeli var. Texniki avadanlıqlar da üzərindədir. Belə bir mətbəx. Eyvan sahəmiz, kiçik bir eyvanımız var. Kombi eyvan sahəsində quraşdırılıb. 15 mərtəbəli binanın 10-cu mərtəbəsində yerləşir. Kupçalı mənzildir. 114 min manata satılır. Sağ olun, salamat qalın.